Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur teleaparıcı Vüsalə Kərimovanın sözün həqiqi mənasında başına iş gəlib. Bir az xəbər verir ki, Vüsalə az qala getdiyi yas yerində qorxunc olayın qurbanı olacaqdı. Başına tikiş qoyulan aparıcı bu barədə milli azı açıqlama verib, qaxta yas yerimiz var idi, ora gəlmişdim. Həyətdə böyük dəmir yerləncək var idi, elə oturmuşdu. Birdən yerləncək qırıldı, yuxarıdakı dəmir düşdü başıma. Alnıma tikiş qoyublar. Şükür Allaha, indi yaxşıyam.